Salam dostlar, hər birinizi salamlayırıq. Bir neçə dəqiqə gözləyək, iştirakçılar qoşulsun. Biz ondan sonra webinarımıza başlayarıq. Başlayabiliriz. Dostlar, her birinizi bir daha salamlayırıq. Ramazan bayramınızı təbrik edirik her birinizi. Ve IB Klub'un inkişaf marafonu layihəsi növbəti spikerimizle webinara başlayırıq. Şübhəsiz ki, marketing strategiyasının en vacib hissəsi hədəf auditoriyasının düzgün təyin olunmasıdır. Ve təsəvvür edin ki, biznesinizi qurmuşsunuz, ancak onu necə reklam etməyi, hədəf auditoriyasını necə özünüzü çatdırmağı yollarını bilmirsiniz. Belədirsə, deməli, doğru məkandasınız. Bugün bizimle hədəf kütləni necə müəyyən etmək olar? Hədəf kütlə kimdir ümumiyyətlə? Belki de daha çok kim değil hakkında marketing mütəxəssisi Türkan Hanım Fərziliyeva öz değerli fikirlerini bölüşecek. Buyurun Türkan Hanım, söz sizdədir. Dostlar salam, hər birinizi salamlayıram və bayramları qeyd eləyənləri Ramazan bayramını təbrik edirəm. Elmar bəyin de qeyd elədiyi kimi strateginin, marketing strategiyasının ən ana xətti, ən vacib hissəsi hədəf kütlədir və bu mövzunu bugün seçmə səbəbim heç də təsadüfü deyil. Uzun müddətdir bu barədə bir araşdırmadaydım. Ümumiyyətlə, iş prosesində işlədiyim vaxtlar ərzində hədəf kütlənin nə qədər vacib olduğunu anlayırdım, dərk edirdim və buna uyğun davranmağa çalışırdım. Amma son dönemlerde bunun daha həssaslığını hiss eləməyə başladım, xüsusilə bir neçə təcrübələrdən sonra. Və düşündüm ki, hədəf kütlədən danışım, amma sadəcə şirkətlərə görə yox. Məsələn, şirkətlərin hədəf kütlə üçün hansıları seçməlidir, nələr seçməlidir məsələsi yox. Elə istehlakçıların özünün belə hansı məhsulların daha çox hədəf kütləsi ola biləcəkləriylə bağlı bir məlumatlandırma eləyim. Çünki bu barədə böyük bir boşluqlar var və bununla bağlı danışmaq istəyirəm. Amma təbii ki, birinci şirkətlərə yönəlik bir məlumatlar olacaqdır. Ümumiyyətlə, hədəf kütlə elə bir məfhumdur ki, bunu seçəndə bir çox şirkətlər, markalar çox əziyyət çəkirlər, çətinliklər çəkirlər. Təsəvvür edin ki, bir forumdasınız, sosial izolyasiyanın olmadığı bir dövrdə bir foruma gedirsiniz və dəhlizdə dostlar, yəni bir çox insan yığışıb və forumun başlamağını gözləyir də. Siz də müəyyən bir markanın satış təmsilçisisiniz, yəni belə bir təsəvvür edin və satış təmsilçisi olaraq yaxınlaşıb insanlarla networking, əlaqə qurmaq istəyirsiniz, ünsiyyət qurmaq istəyirsiniz və hər bir qrup üçlü dörtlü şəkildə bir yerdə dayanıbdır. Təsəvvür edin ki, siz istəyirsiniz öz markanız haqqında məlumat verməyə və bir yerdə dayanıb başlayırsınız onlarla ünsiyyət qurmağa çalışmağa. Bütün həmin o qruplarla bir eyni anda ünsiyyət qurmağa çalışırsınız. Amma sizi dinləyən yoxdur. Çünki hər kəs öz özü kiçik bir qruplar şəklində söhbətə başı qarışıb və sizi dinləmirlər. Və hər kəslə danışmaq istəyəndə heç kəsin, heç kimin sizi dinləmədiyinizi görəcəksiniz. Marketing strategiyasında da hədəf kütlənin, əgər hər kəs hədəf kütləndir deyə seçirsinizsə, sizi heç kim dinləməyəcəkdir. Bunu qeyd eləmək istəyirəm və bütün prezentasiyanın, sunumun digər tərəflərində, digər səhifələrində də dönə-dönə bunu təkrarlayacağım və bu heç də səbəbsiz deyil. Və buna görə də gəlin kiçik anlayışlardan başlayaq. Bu bir akademik anlayış olaraq tam bu olmasa da daha çətin sözlərlə ifadə olunsa belə, ümumiyyətlə hədəf kütlə STP-dən gəlir də. Segmentasiya, target group və positioning. Bu STP-nin bir parçasıdır. Buna görə segmentasiya olmamış, targeting qrupa keçmək istəmirəm. Çünki onu izahı ilə segmentləşdirmədən gəlir. Və segmentasiya nədir? Geniş bir bazarı daha kiçik hissələrə bölmə prosesidir. Bayaq dediyim o dəhlizdəki insanlar var, genişdir. Onların sadəcə bir qrupuna yaxınlaşırsınız, yavaş-yavaş müəyyən qruplara yaxınlaşıb öz məhsulunuz haqqında məlumat verirsiniz və kiçik hissələrə bölərək həmin qruplardan
hansıların sizin məhsula uyğun olduğunu seçirsiniz? Yəni məhsul xüsusiyyətlərini nəzərə alaraq müəyyən edirsiniz ki, o qruplardan hansı sizə uyğundur? Baxın, belə bir qruplar var və onlardan bir neçəsini seçməlisiniz. Bəs nəyə görə seçəcəksiniz? Məsələn, sizin məhsulunuz əgər Türkiyəyə yönəlikdirsə, amma siz Bakıdasınızsa, demək coğrafi faktorları nəzərə alacaqsınız. Türkiyədə yaşayan insanlar varsa, həmin qruplardan o qruplar sizin məhsulunuza daha yaxın olacaqdır. Yəni coğrafi faktorlarda da nəzərə almalı olduğunuz ölkə, region, bölgə, şəhər, iqlim və hər şeyi nəzərə almalısınız. Və bundan başqa demografik faktorlara nəzərə almalısınız. Yaxınlaşdığınız yerdə əgər 50 yaşlı adamları görürsünüz, artıq uzaqdan müşahidə edirsiniz və görürsünüz ki, 50 üstü 50 yaşdan yuxarı insanlarda, amma sizin məhsulunuz məhz 20 və 30 yaşlı insanlar üçün nəzərdə tutulubsa, o qrupa yaxınlaşmayacaqsınız. Əvvəlcədən artıq bunu müəyyən edəcəksiniz. Yaş, nəsil, cinsiyyət, gəlir, təhsil, ailə vəziyyəti, ixtisas, etnik, sosial vəziyyətə uyğun demografik göstəricilərə görə də siz öz segmentinizi müəyyən eləməyə başlayacaqsınız. Məsələn, qadınlara məxsus bir, qadınlara üçün nəzərdə tutmuş bir məhsuldursa, sadəcə qadınlar olan qrupa yaxınlaşacaqsınız. Kişilər olan qrupa yaxınlaşmayacaqsınız. Və yaxud da psixoloji faktorlara görə siz bu segmentinizi müəyyən eləyəcəksiniz. Bunlar aktivliklər, maraqları, düşüncələri, dəyərləri və həyat tərzləridir. Bunlara görə siz bunu öyrənmək üçün eləməlisiniz, qrupa yaxınlaşmalısınız, artıq onlara müəyyən suallar verməlisiniz ki, sizin məhsulunuza uyğun olub-olmadığını öyrənəsiniz. Məsələn, həyat tərzləri haqqında, yəni danışıq əsasında artıq qulaq asırsınız və dinləyirsiniz, görürsünüz ki, hə, bu sizin brendinizə uyğundur. Bu insan müəyyən, məsələn, restoranda olursa və sizin həmin restoranda məhsulunuz satılırsa, demək ki, o sizin segmentə uyğundur. Və davranış faktorlarıdır. İstifadəçilər, istifadəçi olmayanlar, istifadə nisbəti, istifadə halları. Bu insanlar nə istifadə edirlər, hardadılar, hansı, məsələn, sosial şəbəkədədir, hansı sosial şəbəkəni daha sıxlıqla istifadə edirlər və bu kimi davranış faktorlarını nəzərə alaraq öz segmentinizi seçəcəksiniz. Segmentdən sonra isə təbii ki, daha dəqiq, daha spesifik şəkildə segment, həmin o segment qruplarından hədəf kütlənizi seçəcəksiniz. Hədəf kütləsi nə zaman seçə bilərsiniz? Hər bir potensial segmentin dəyərləndirilməsi və bu qruplardan uyğun olana investisiya etdiyiniz zaman, müştərilərə çevrildiyi zaman hədəf kütləniz yaranır. Yəni, həmin segment qruplarını dəyərləndirirsiniz, bayaq dediyim kimi yaxınlaşıb, müşahidə elədiniz və danışdınız, artıq sizin əlinizdə müəyyən bir data var, verilənlər var və o verilənlərə uyğun olaraq da hədəf kütlənizi müəyyən edirsiniz. Onun hər biri, o qrupların hər biri də sizin hədəf kütləniz deyil. Yəni, onlardan çıxdış edirsiniz bəzilərini və əlinizdə sadəcə sizə uyğun olan hədəf kütlə qalır. Ümid eləyirəm, bu qədər izah, detallı izah aydın oldu. Aydın olmasa mütləq şəkildə suallarınızı verin və təbii ki, cavablandırmağa da hazıram. Keçək digər məsələlərə. Hədəf kütləni müəyyən etdik, hədəf kütləmiz var artıq və onlar üçün biz marketing strategiyalarında hədəf kütlə targeting strategiyaları biz müəyyən eləməliyik. Bir neçə belə bir hədəf kütləyə uyğun strategiya mövcuddur. Bu fərqləndirilmişdir, ingiliscədə orada yazmışam qarşılığında. Əgər axtarış eləmək istəsəniz, ingiliscə axtarsanız daha çox məlumat çıxacaqdır. Bizim dildə təəssüf ki, material çox deyil. Fokuslanmış, xüsusiləşdirilmiş və lokal olan hədəf kütlə strategiyaları var ki, bu strategiyalardan istifadə eləyərək öz hədəf kütlənizə daha yaxşı bir mesajlarla hədəf kütlənizə kommunikasiya qura bilərsiniz. Bu haqda çox geniş danışmayacağım. Çünki bu hədəfləmə strategiyaları mən çox seçdiyim və üstünlük verdiyim deyil. Mənim ən sevdiyim hədəfləmə strategiyası fokuslanmış, fərqləndirilmişdir. Yəni, fərqləndirilməmiş, sizə misal verə bilərəm ki, fərqləndirilməmiş strategiyalarda istifadə edilən kommunikasiya planı küçə reklamlarıdır, məsələn, billboardlardır. Bu mənim sevdiyim bir belə deyim də, hədəfləmə strategiyası deyil. Ona görə bunun haqqında çox danışmaq istəmirəm. Fərqləndirilmişlər isə birbaşa olaraq sizin hədəf kütlənizə uyğun olan kommunikasiya vasitələridir. Daha çox digitalda olur, rəqəmsal marketinqdə bunu eləyə bilirsiniz. Öz auditoriyanızı seçirsiniz və ona uyğun mesajları verə bilirsiniz və yaxud da öz
hədəf kütlənizin olduğu yerə uyğun olaraq siz məhz onların olduğu yerdə həmin mesajları ötürə bilirsiniz. Ona görə bu daha çox xüsusləşdirilmiş, fokuslanmış və fərqləndirilmiş olan hədəfləmə strategiyaları mənim seçdiyimdir və sizə də bunları seçməyə əslində tövsiyə eləyərdim. Çünki artıq bu dövrdə fərqləndirilməmiş hədəfləmə strategiyaları bir o qədər də mühüm deyil, öz mənasını itiribdir. Bu, təbii ki, bizə rəqəmlərdən gəlir və eyni zamanda mövcud olmayan, ölçülə bilməyən rəqəmlərə görə yaranır. Yəni, ölçülə bilməyən reklam vasitələrinin artıq marketing strategiyalarında çox yerləri olmur. Yəni, artıq onlar çıxılmaq məcburiyyətindədirlər. Və mənim ən çox narahat olduğum mövzulardan biri və son illər daha çox təcrübə etdiyim mövzulardan biridir bu. Markalar, xüsusilə yeni bazara daxil olmuş markalar, potensial müştərilərini uzaqlaşdırmaq istəmirlər, amma uzaqlaşdırmalıdırlar. Deyəcəksiniz ki, niyə? Axı, potensial müştəridir. Niyə görə onlar uzaqlaşdırmamalıdırlar da? Bilirsiniz, ümumiyyətlə, müraciət edən hər kəs müştəri deyil. İstər bu potensial müştəri olaraq görülsün, istər görülməsin. Müraciət edən hər kəs müştəri deyil. Müraciət edilən və xidməti istifadə edən və yaxud da məhsulu istifadə edən insanlar sizin müştərilərinizdir və onlara daha çox fokuslanmalısınız. Bununla bağlı sizə maraqlı bir misallar verəcəm. Amma hədəf kütlə olmayanlara fokuslandığınız zaman nələr baş verir, bunları deyim sizə. Resurslarınızı boş yerə xərcləyəcəksiniz. Necə? Məsələn, müştəri xidmətlərinə yazacaqlar və ya zəng eləyəcəklər, amma eyni zamanda başqa həqiqi bir müştəriniz də bunu edir. Hədəf kütlənizdə olan və sizin artıq müəyyən etdiyiniz və sizin bütün xidmətlərdən tam yararlana bilən insanlar da müraciət eləyirlər. Siz əgər həmin müştəri olmayan, hədəf kütlə olmayana fokuslanırsınızsa, müştəriniz qalır kənarda və ona fokuslana bilmədiyinizə görə də boş yerə resurs xərcləmiş olursunuz. Halbuki bunu müştəriyə xərcləsəniz daha effektiv və daha faydalı olar. Və həmin hədəf kütləniz əgər müraciət eləyirsə, təkliflərinizdən tam yararlana bilməyəcək və eyni zamanda çox vaxt və diqqət ayırmağınızı tələb eləyəcəklər və yenə də məmnun olmayacaqlar. Çünki hədəf kütlə deyil, yəni hədəf kütlə məmnun qalacaqdır. Çünki sizin seçdiyiniz və xəyal etdiyiniz bir kütlədir. Amma hədəf kütlə olmayanlar məmnun olmayacaq. Misal üçün, gedir bir insan, müştəri gedir, daha doğrusu bir alıcı, daxil olur bir supermarketə və şampun brendlərinə baxır. Deyək ki, bir bəy daxil olubdur. Qadınlar üçün nəzərdə tutulmuş bir şampunu götürür, qiymətinə baxır, ya ona qiyməti ucuz gələcək, ya baha gələcək, istifadə etmədi. Həmin məhsul istifadə etmədi, rəf qarşısındadır və deyir ki, bu çox lazımsız bir məhsuldur və qiyməti də çox bahadır və yaxud da qiyməti də çox ucuzdur, ucuz ətində şorbası olmur. Bu fikirlə də götürdü şampunu və geri yerinə qoydu. Həmin şəxs sizin hədəf kütləniz deyil. Onun fikri artıq önəmli deyil. Və onun sonraki gün gəlib hər hansı bir sosial şəbəkədə yazmağı ki, filan brendin şampunu boş şeydir və lazımsızdır, sizə heç nə deməyə əsas vermir. Yəni, sizə həmin insanın fikri heç bir cəhətdən gələcək üçün belə perspektivli və əhəmiyyətli deyil. Buna görə elə şərh yazan insanların hədəf kütlə olmadığına əmin ola bilərsiniz. Amma həqiqətən də həmin qadınlar üçün nəzərdə tutulmuş şampunu istifadə edən bir xanımdırsa, istifadə etdikdən sonra öz təcrübələrinə bölüşürsə, o sizə həqiqətən də faydalı olacaq və sizə istədiyiniz şərhləri verəcək ki, siz gələcəkdə özünüzü təkmilləşdirə biləsiniz. Və hədəf kütlənizi bilmək müştərilərinizlə ünsiyyət qurmaq üçün doğru mesajları və markaları istifadə etməyə kömək edir. Məsələn, bir şirkətiniz var və bir neçə markası var. Hədəf kütlənizi tam olaraq biləndə, tam olaraq düzgün müəyyən eləyəndə və mesajlarınızı düzgün çatdıranda, onlarla yaxşı bir şəkildə ünsiyyət quranda, siz onlara onların nə istədiklərini artıq avtomatik anlayacaqsınız və onlar demədən siz artıq o təklifi onlara vermiş olacaqsınız. Və düşünün ki, bir markanız var
su markası deyək tutaq ki, və sektordakı bütün markalarla eynidir. Demək olar ki, bütün suların da da tutaq ki, deyirik ki, eynidir. Və siz özünüzü necə fərqləndirməlisiniz ki, digərlərindən, rəqiblərindən bir şəkildə önə çıxasınız və müştəri sizin məhsulunuzu seçsin, sizi tərcih eləsin. Buna görə də yenə də hədəf kütlənizə doğru şəkildə ünsiyyət quraraq, hədəf kütlənizi birinci doğru müəyyən edərək, daha sonra isə doğru şəkildə onlarla ünsiyyət quraraq, onların dilindən anlayaraq, siz öz fərqinizi, ünsiyyət qabiliyyətinizi göstərirsiniz, birinə fokuslanırsınız, bax, şəkildə də göründüyü kimi bir nəfərə fokuslanırsınız və kopyalamış olmursunuz, yəni kopyalamırsınız. Buna görə də bir marka hədəf kütləsinə doğru xitab etməlidir. Müştərilərlə rəqiblərdən daha yaxşı bir ünsiyyət qurmalıdır ki, marketinq və marka mesajlarını təsirli etsin. Nə istədiklərini öyrənib, markalaşma prosesində də istifadə edib təkmilləşə bilərsiniz. Müştəri əgər sizə öz fikirlərini daha doğru şəkildə və yaxşı bir şəkildə ifadə etmir, davamlı şəkildə narazıdırsa, burada ünsiyyətdə bir problem və sıxıntı var. Amma diqqət edin, yenə də dediyim kimi, müştəridən gedir söhbət. Bu, potensial müştəri və ümumiyyətlə məhsulunuzu, xidmətinizi istifadə etməmiş insanlara şamil olunmur. Mütləq şəkildə bunu həmişə yadınızda saxlayın və digər insanların şərhləri marka sahiblərini, gələcəkdə çalışacaq marka menedjerlərini heç bir şəkildə narahat etməsin. Buna görə aqressivləşmək lazım deyil. Çünki sizi sonra tənqidə dözümsüzlükdə itham edə bilərlər. Halbuki bu onlara heç cavab vermək də lazım deyil bu arada. Mesajlar hədəf kütlənin olduğu yerlərdə olmalıdır. Buna görə də hədəf kütlənizi çox yaxşı bir şəkildə tanımalısınız. Bilməlisiniz ki, sizin hədəf kütlənizdə olan bir insan hansı sosial şəbəkədədir, nə oxuyur, hansı xəbər saytlarını izləyir, hansı restoran, kafedə vaxt keçirir, hansı plazada işləyir. Bunların hamısını bilməlisiniz ki, həmin o işlədiyi plazanın önündə, liftində bir reklam yerləşdirəsiniz ki, o davamlı şəkildə onu görsün və yaxud da xəbər saytında banner qoyasınız ki, davamlı şəkildə o xəbər saytını açanda görsün. Hədəf kütlənizdirsə, mütləq şəkildə conversion verəcək və siz ondan nəticə əldə etmiş olacaqsınız. Buna görə də yenə də hədəf kütlənin doğru bir şəkildə müəyyən edilməsinin dəhşətli şəkildə yaxşı bir nəticələnən rolu mövcuddur. Və onlara təklif elədiyiniz məhsul və xidmət haqqında nə düşündüklərini başa düşməzsiniz. Onların heç bir şəkildə fikirlərini və sizin məhsul haqqındakı nə hisslərini keçirəndə, nə hisslər keçirdiyini və s. anlaya bilməyəcəksiniz. Bunu anlamadığınız halda öz məhsulunuzu və xidmətinizi inkişaf etdirə bilməyəcəksiniz. Mütləq müştəri rəylərinə ehtiyacınız var. Yenə qeyd edirəm, müştəri rəylərinə. Potensial müştəridən söz getmir. Və ilərləyən slaytlarda da əsas şərtlərimdən biri budur. Hədəf kütləri ilə bağlı sadəcə bir şərti heç vaxt yadınızdan çıxartmayın. Bu, indiyə qədər olan bütün statistikaların, bütün araşdırmalardan sonra gəlinən bir nəticədir. Bizdən öncəkilər və bizdən sonrakilər də hal-hazırda fəaliyyət göstərənlər də bunu yadında saxlamalıdır. Hədəf kütlənizi əsla və əsla geniş tutmayın və ümumiləşdirməyin. Hədəf kütlənizi əsla geniş tutmayın. Bunu mütləq şəkildə yadınızda saxlamalısınız. Çünki hədəf kütlən kimdir, hər kəsdir demək peşəkar bir yanaşma deyil, yola verməkdir. Markanı da, məhsulu da, xidməti də, hər şeyi yola vermək deməkdir. Çünki hədəf kütləni geniş tutmaq, ümumiyyətlə, burada peşəkarlıqdan söz gedə bilməz. Spesifikləşdirməlisiniz, detala getməlisiniz, hədəf kütlənizi kim olduğunu artıq beyninizdə canlandırmalısınız və ideal müştərinizi xəyal eləməlisiniz. Xəyalınızda canlandırmalısınız ki, mənim müştərim necə ola bilər, kimdir, nəçidir, bunların hamısını öncədən planlamalısınız və buyer persona deyirik biz buna həm də, buyer personanızı müəyyən eləməlisiniz. Məsələn, ən çox nə alır, nədən narahatdır, hansı blogeri izləyir, çünki siz onun izlədiyi blogeri bilsəniz, hədəf kütləniz hansı bloger izləyir, həmin o blogerlə və yaxud da influencerlərin əməkdaşlıq eləyib öz məhsulunuzu, xidmətinizi tanıda bilərsiniz. Avtomatik olaraq da o izləyən şəxsə təsir etmiş ola bilər, təsir edə biləcək potensialda bir blogeri izləyirsə və izləyirsə demək ki, ondan xoşu gəlir, bəyənir və onun dediklərinə də hörmət eləyir. Buna görə
bu cür addımlarla siz öz hədəf kütlənizin izlədiyi blogerdən başlayaraq belə öz mesajlarınızı və kommunikasiya vasitələrinizi həyata keçirə bilərsiniz. Hədəf kütləniz nəyi sevir, nə sevmir? Məsələn, sevmədiyi məsələləri də öyrənməlisiniz ki, dəqiq şəkildə biləsiniz ki, kimdir? Hədəf kütlənin hər şeyini və yaxud da nə içməyi sevir, nə oxumağı sevir, nəyi sevmir, yenə də dediyim kimi, hansı yerlərdə daha çox zaman keçirir və bu kimi bütün məlumatları bilməlisiniz. Buna görə də o hədəf kütlə qruplarından, o segmentdəki qruplardan hədəf kütlənizi seçib daha detallı və spesifik bir hədəf kütlə formalaşdırmalısınız ki, məhsulunuz ona uyğunlaşsın. Və yaxud öz məhsulunuza uyğun bir hədəf kütlə seçirsiniz. Mütləq şəkildə doğru zamanda, doğru yerdə olun. Fürsətləri dəyərləndirmək lazımdır. Fürsətləri dəyərləndirəndə hədəf kütləniz avtomatik özü sizə gələ bilər. Onun lazım olduğu yerdə olmaq lazımdır. Məsələn, bununla bağlı sizə öz işimizi danışacağım. Startupla bağlı. Fonibo startupını yaratdıq, siz bilirsiniz bunu. Biz bir ildən çoxdur bunu kodluyurduq. Misal verirəm bunu, sizə çox yaxşı bir misal olacaqdır bu. Bir ildən çoxdur biz onu kodluyurduq və yavaş-yavaş bazara daxil eləməyi düşünürdük. Biz düşünürdük ki, həmin əpi tam olaraq hazırlıqlar və testlərdən sonra iyun ayında bazara daxil eləyək. Amma çox gözlənilmədən bir hal baş verdi. Biz ümumiyyətlə karantin dövrünü, nə bilim, koronavirusun olacağını təxmin eləmirdik. Yəni, heç birimiz təxmin eləyə bilməzdik təbii ki, bunu. Çox ani baş vermiş və heç kimin bilmədiyi bir məsələ idi. Ki, onsuz da biz bunu 2019-cu ilin yanvarından başlamışdıq artıq biznes ideyalarına və s. Və 2020-ci ildə bu hadisə baş verəndə supermarketlərlə bağlı bir qərar çıxdı, qanun çıxdı. Və qanunda deyildi ki, supermarketlər artıq çatdırılmanı həyata keçirmək, evlərə xidmət çatdırılmanı həyata keçirmək məcburiyyətindədirlər ki, vətəndaşlar çölə çıxmasınlar. Və fürsəti dəyərləndirmə vaxtı bizə gəldi və biz nə etdik? Doğru zamanda doğru bir anonsu paylaşdıq və doğru yerdə olmuş olduq. Baxmayaraq ki, biz bir ildə bunu planlayırdıq, iyunda bazara daxil etməyi düşünürdük daha yaxşı bir şəkildə. Amma bu halda sürətli qərar vermək məcburiyyətində qaldıq və həmin elanı paylaşanda, ümumiyyətlə biz bir il əvvəl supermarketlərlə görüşəndə, onlar bu məsələyə ümumiyyətlə yaxın durmurdular, tam olaraq bizim həyata keçirmək istədiyimiz məsələni dərk eləyə bilmirdilər. Qınamıram da əslində, çünki çox yeni bir əpdir, çox yeni bir xidmətdir. Hər şirkət buna istib yanaşa bilmir, ümumiyyətlə öncədən gələcəkdə nə baş verəcəyini də təxmin eləyə bilmir, ölçə bilmir. Ona görə standart öz biznesinə heç bir risk almadan davam eləməyi düşünürdü. Amma bu qanun çıxandan sonra bu artıq məcburiyyət oldu və biz həmin elanı paylaşdıq ki, biz bir ilə yaxın da artıq kodluyuruq və istəyirik ki, bazara daxil eləyək və supermarketlərlə də əməkdaşlıq etməyə hazırıq. Təsəvvür eləyin ki, biz həmin elandan bir gün sonra 3 Azərbaycandakı ən böyük supermarket şəbəkəsi ilə görüşdük və o supermarket şəbəkələrindən ən yaxşı datası olanı, verilənləri olanı seçib öz əpimizə inteqrasiya edə bildik. Və bu nəyə görə bunu açıqlayıram? B2B və B2C müştərilərlə olmaqla bərabər doğru zamanda, doğru yerdə olaraq öz B2B müştərilərimizə də çata bildik və onlarla əməkdaşlıq elədik ki, B2C, business to consumer olan müştərilərimizə də xidmət edə bilək. Və buna görə doğru zamanda, doğru yerdə olmaq misalını çəkmək istədim ki, bundan sonraki biz öz müştərilərimizi necə xəyal eləyirik və necə spesifikləşdiririk slayda gələndə nədən söhbət getdiyini anlayasınız. Və biz Fonibo üçün, bilmirəm, komanda yoldaşlarımda da belədirmi ya deyilmi, amma mənim Fonibo üçün xəyalımda olan hədəf kütlə məhz bu funksiyalarda olan, bu xüsusiyyətlərə sahib olan hədəf kütlədir. Kimlərdir mənim xəyalımdakı hədəf kütləm? Supermarket alış-verişi etməyə vaxtı olmayan insanlardır. İşləyən insanlardır. Ümumiyyətlə, istər evdən, istər plazalardan və digər iş yerlərindən olanlardır. Onların vaxtı yoxdur. 6-da işdən çıxırlar.
Evde hər hansısa bir sifariş gəlir ki, gələndə bunu al. Amma çox yorğundur, yadından çıxa bilər. Ona görə o sifariş gələn kimi avtomatik açır mobil tətbiqi, oradan sifarişini verir və bizim köməkçi asistentlərimiz vasitəsilə alış-verişini həyata keçirir, çatdırılır və o evə gedəndə artıq rahat gedir. Bir də o boyda işin arasında evə gedəndə nəsə supermarket alış-verişi eləmək dərdində olmur. Yəni, mənim xəyalımdakı hədəf kütlənin biri bu modeldir. Eyni zamanda rahatlığı sevən insanlardır. Supermarketə getmək onlar üçün əlavə bir işdir, iş yüküdür və rahatlığı sevir ki, ümumiyyətlə gedib o məhsulları, ağır-ağır məhsulları daşımasın. Ona görə də sifariş verir və sifariş verdikdən sonra da çatdırılır evə, sadəcə qapıdan o paketləri götürür. Eyni zamanda bizdə təmassız, məsələn, çatdırılma var, qapının ağzına qoyur və gedir. Ümumiyyətlə, heç kimdən ünsiyyət qurmaq istəməyən, introvert insanlar da mənim hədəf kütləmə aiddir. Və yaxud da evdən çıxmaq şansı və ya istəyi olmayanlar. İstəyi olmayanlar artıq aydındır. Amma evdən çıxmaq şansı olmayanlar kimləri ola bilərlər? Qucağında körpə uşağı olanlar və yaxud da evində yaşlı adam olan, baxıma ehtiyacı olan insanlar var ki, və yaxud da yaşlı insanlar ki, onlar çıxa bilmirlər. Onlar üçün narahatçılıqdır alış-veriş eləmək. Onlar mənim hədəf kütləm hesab Mən onları hesab eləyirəm və yaxud körpə uşağı var, çıxa bilmir. Yəni, hər dəqiqə çölə çıxa bilmir, amma nəsə lazım olur. Buna görə belə bir mobil tətbiq yaratmışıq ki, faydamız olsun, sifarişini versin və ona çatdıraq. Eyni zamanda Bakıda yaşayanlar. Gəldik yenə coğrafi faktorlara. Bakıda yaşaması şərtdir. İlkin etapda biz sadəcə bir bölgəni açmışdıq. Həmin bölgədə olanlar mənim sadəcə hədəf kütləm idi. Buna görə bütün reklamları həmin bölgəyə uyğun olaraq biz həyata keçirirdik. Yəni, buna görə coğrafi faktorlarında çox böyük əhəmiyyəti var idi. Orta və yüksək gəlirlidir. Mənim mobil tətbiqimdə minimum səbət tutarı əgər 20 AZN-dir və çatdırılma haqqı sürətli çatdırılmada 4.90 normal time vaxt, yəni time slotlarında vaxt müddətlərində əgər 2.90 manatdırsa, demək ki, bu artıq biraz daha lüksə gedir və buna görə də həmin insanlar biraz daha orta gəlirli olmaq məcburiyyətində, yəni məcburiyyətində deyil də orta gəlirli insanlardır və eyni zamanda da yüksək gəlirli insanlardır ki, onlar buna özlərinə icazə verə bilirlər belə bir xidmətə. Çünki bu bir xidmətdir, bu bir premium xidmətdir və o insanlar üçün nəzərdə tutulub. Kişi və qadınlardır, bizim üçün fərqi yoxdur, cinsiyyət fərqi yoxdur, istənilən cinsdə olan insanlar bizim hədəf kütləmiz ola bilərlər, heç bir ayrı seçkiliyimiz yoxdur. Eyni zamanda bu tərəfini də biz düşünmüşdük ki, hər dəfə kuryer və yaxud da köməkçilərdə xırda olmayanda problem yaşayan insanlar var, ümumiyyətlə kuryer xidmətlərini istifadə edən. Çünki bunlar onsuz da rahatlığı sevən insanlardır, amma eyni zamanda digər bir rahatlıq tərəfi də onlar xırda problemi yaşayırdılar. Və biz düşündük ki, bütün ödənişlər elektron olsun ki, öz kartları ilə alış-verişlərini həyata keçirsinlər və ödənişlərini etsinlər. Daha sonra artıq hər hansısa bir problem yaşamasınlar da bu xırda məsələsindən. Ümumiyyətlə, pul sövdələşmələri həyata keçirmək, nağd pul sövdələşmələri həyata keçirmək istəmirlərsə, elektron şəkildə ödəmələrini etsinlər və yaxud da xaricdə yaşayan, burada valideynlərinə və yaxud da ailəsinə supermarket alış-veriş etmək istəyən insanlar var ki, onlar üçün də rahatdır ki, yəni onlar artıq nağd ödəmək məcburiyyətində qalmırlar və xaricdən öz valideynlərinə alış-verişləri edib göndərə bilirlər. Və nəqd ödəmələri sevməyən təbii ki, insanlar mənim hədəf kütləmdir, bank kart sahibləridir və səbirli insandır. Səbirli insanlar mənim ideal hədəf kütləmdir. Çünki bilirsiniz necə olur? Məsələn, bir keysi açıqlayayım sizə. Tutaq ki, müəyyən bir məhsul olmur. Bu çox normal haldır, out of stock halları. Çünki marketə gedəndə siz hər zaman istədiyiniz məhsulu tapa bilmirsiniz. Yəni, bu normal market olaraq düşünün, sadəcə sanal marketi, virtual bir market olaraq düşünün. Orada da bu mövcud ola bilər. Online bir inteqrasiya olunmuş verilənlər olsa belə, ambarda həmin məhsul həmin şöbədə olmursa, bu artıq supermarketdə də onsuz da baş verən bir haldır. Yəni, bunu
anlayışla qarşılayan insanlar mənim hədəf kütləmdir. Eyni zamanda həmin məhsul olmayanda öncədən ödəniş olursa, onu geri qaytaranda, refund ediləndə bank məsələlərini nəzərə alan, ümumiyyətlə bank prosedurlarını anlayan insanlardır ki, bilsin ki, 3-7 gün və yaxud da 7-14 gün ərzində bank prosesləri həyata keçirir və yaxud da həmin şəxslərin bankları bu məbləğləri bloklaya bilər və ümumiyyətlə bu bank mobil tətbiqlərinə də istifadə edən, öz hesablarından xəbəri olan və bloklanmış məsələn vəsait varsa ondan xəbəri olan insanlar, səbirli insanlar da mənim ideal hədəf kütləmdir. Mən bütün hədəf kütləmin belə olmağını çox istəyərdim. Xüsusilə səbirli olmasını ona görə qeyd etdim. Çünki ümumiyyətlə startapların belə bir tərəfləri var ki, çox xırda büdcələrlə həyata keçirilir və sadəcə komandanın öz səyləri nəticəsində həyata keçirilir və bu gözlədiyiniz digər sosial şəbəkələr kimi, ümumiyyətlə istifadə elədiyiniz kimi hər zaman ideal olmur ki, istifadə etdiyimiz sosial şəbəkələr də ideal deyil. Misal üçün deyirəm, Facebook-un təzəcə Room xidməti həyata keçdi, launch elədilər, amma həmin Room xidmətində belə 3-4 bug, yəni müəyyən bir problemləri müəyyən eləmişdim. Baxmayaraq ki, o boyda böyük bir şirkətdir, brand equity-si çox yüksəkdir, amma orada da bug yaranır. Ona görə də bizdə də, məsələn, biz də yeni yaranmış bir şirkətdik, startapdır, müəyyən çox kiçik büdcələrlə həyata keçən və bazara daxil olandı. Və buna görə də müəyyən bir bugların olması çox normaldır. Buna görə də biz anlayışlı, səbirli və xoş niyyətli olan müştərilərimizin rəyləri nəticəsində inkişaf etməyi planlayırıq və hədəfləyirik. Çünki onların rəyləri olmasa, onsuz da biz, ümumiyyətlə, müştərimiz olmasa biz bazarda olmazdıq, daxildə olmazdıq. Eyni zamanda mənim ideal müştərim kimdir, hədəf kütləm kimdir? Zənglə sifariş etməyi sevməyən insanlardır. Çünki bazarda onsuz da bu xidmət var və bu xidmətlər olduğu halda bizim bazara daxil olmağımız zənglə etsəydik bunu, heç bir fərq yaratmayacaqdı. Müştəri hər hansısa bir fərq görməyəcəkdi. Buna görə də biz düşündük ki, hər şeyi onlayn həyata keçirsin. Sadəcə mənimlə əlaqə saxla funksiyasını seçdikdən sonra kuryerimiz, köməkçi assistentimiz onunla əlaqə saxlaya bilər. Çünki ola bilsin ki, o istədiyi bir məhsul olmasın və onu dəyişdirmək üçün köməkçi assistentlərimiz, yəni assistentlərimiz onunla əlaqə saxlasın. Və yaxud da çətinlik çəkəndə onlayn köməkdən istifadə edəm. Bizdə app daxili chat var, onlayn olur və mesajını yazır, mail ilə də geri dönüş edilir. Bu köməkdən istifadə edilir. Ümumiyyətlə, telefonla danışmağı sevməyən insanlardır mənə görə mənim ideal hədəf kütləm və yazmağa üstünlük verənlərdir. Ona görə bizim köməkçilərimiz onlara məhsul olan şəkillərini də göndərə bilərlər ki, baxın, sizin istədiyiniz məhsul, misal üçün meyvədirsə, daha çox fresh məhsullarda, bu təzə məhsullarda bu baş verir. Deyir ki, məsələn, sizin seçdiyiniz meyvənin vəziyyəti hazırda yaxşı deyil. Həqiqətən istəyirsiniz, bunu alın. Çünki həmin şəxs özünü marketdəymiş kimi hiss etməlidir. Mən bunun olmasını istəyirəm. Buna görə mənim düşüncəmə görə mənim hədəf kütləm yazmağı daha çox xoşlayan insanlardır. Telefonla danışmağı çox sevmirlər. Belə bir ideal hədəf kütləm var öz xəyalımda və ümid eləyirəm ki, yavaş-yavaş öz onların rəyləri nəticəsində təkmilləşərək mütləq şəkildə bu insanlara çatacağıq və onların loyallığını qazanacağıq, sədaqətini qazanacağıq. Çünki hər zaman sədaqətli müştərilərə ehtiyacımız var. Early adopterlar deyirlər, təzə yenilikləri sevən insanlara ehtiyacım var və mənim hədəf kütləmdə yenilikləri sevən, onların inkişafına dəstək verən insanlardır. Belə bir hədəf kütləm var və bu sizə bir hədəf kütlə üçün, hədəf kütlə xəyal edəndə bir misal olsun. Öz xəyalımı sizlərlə paylaşdım. Ümid edirəm, nə vaxtsa çatarıq və siz də öz markalarınızda nə vaxtsa çatarsınız bu xəyala. Və sizin üçün çox önəmli bir məsələni vurgulamaq istəyirəm. Mənim, məsələn, hərdən çox narahat edən misallar var ki, tez demotivasiya olurdum əslində. Və son vaxtlar müəyyən bir keyslər yaşandıqdan sonra belə qərara gəldim və tək bu qərara mən gəlmədim. Bir neçə mənbədən oxuduğum məqalələr belə məni daha çox motivasiya elədi bu mövzuda ki, görəsən, mən ümumiyyətlə fikirləşirdim ki, görəsən, mən düz eləyirəmmi burada daha emosional yanaşıram və s. Düz eləmirdim, dostlar. Hər şərh yazan potensial müştəriniz və ya müştəriniz deyil. Bunu yadınızda saxlayın.
Ümumiyyətlə, bir nəsə etmək istəyirsiniz və bazara nələrsə daxil eləmək istəyirsiniz. Çox əmək sərf edirsiniz buna, beyin yorursunuz, enerjiniz gedir və çox efort sərf edirsiniz buna. Və kimsə gəlir, şərh yazır buna, negativ bir şərh yazırsa və xoş niyyətli olmayan bir şərh yazırsa, o sadəcə səhv axtaran və sizi həvəsdən salmaq istəyən şəxslərdir. Müştəri deyil. Potensial müştəriniz isə heç deyil. Yəni, bunu yadınızda saxlayın və bu şeylərə enerjinizi sərf etməyin. Bu çox önəmlidir. Bunu təcrübə etdiyim üçün sizdən çox rahat bir şəkildə danışa bilirəm və rahat bir şəkildə də tövsiyə eləyə bilirəm. Çünki bu dəqiq belədir. Hər şərh yazan potensial müştəriniz deyil. Tənqid edən və rəy bildirən hər kəs müştəriniz deyil. Fikri olan hər kəs hədəf kütləniz deyil. Hər kəsin fikri var. Hər kəsin fikri var, amma o sizin hədəf kütləniz dil demək deyil, yəni hədəf kütləniz olmaya da bilər. Tənqid eləyən insanlar var, dayanmadan rəy bildirirlər. Hər kəsin bir fikri var. Ümumiyyətlə, çölə çıxaq, hamının bir fikri var. Mən ümumiyyətlə heç vaxt insanların fikrini oxumaq istəməzdim. Məsələn, o deyirlər ki, super gücləriniz olsa nələr eləyərsiniz. Əsla və əsla heç kimin fikrini oxumaq istəməzdim. Çünki təsəvvür edin, xaos olar. Hər kəsin fikrini bilsək, hər kəsin fikrini oxuya bilsək, çox dəhşətli bir şeylər baş verə bilər. Buna görə o insanlara fikir verməyin. Siz yaxşı rəylər alın. Sizə daha xoş niyyətlə rəy bildirən insanlar olacaq. Sizə deyəcəklər ki, baxın, burada bir məsələ var. Bunu belə dəyişdirsəniz daha yaxşı olardı. Çünki mən müəyyən çətinliklər yaşadım. Bax, bu tipli şərhlər, inanın mənə, çox sizə kömək eləyəcək və brendinizi dəyərləndiriləcəkdir. Yəni, brendinizi daha çox inkişaf etməyinə kömək eləyəcəkdir. Xoş niyyətli şərhlər, mütləq şəkildə. Bunu son zamanlar çox qeyd eləyirəm. Hər kəs mənə sual verir ki, niyə bu qədər bu mövzuya çox takılıb qalmışsan türklər demiş. İnanın mənə, siz də gələcəkdə bunu görəcəksiniz. Tələbəsinizsə və yaxud hələ iş həyatına başlamamışsa, iş həyatına başlayanda mütləq görəcəksiniz. İş həyatında olan insanlar varsa, mütləq dediklərimi yaşayıblar. Və bunu sizə kiminsə deməyə ehtiyacınız varsa, yəni kiminsə deməyi istəyirsə, mən sizə bunu dəqiqliklə deyə bilərəm ki, hər şərh yazan, hər tənqid edən və fikri bildirən müştəriniz deyil. Ümumiyyətlə, potensial müştərilərə belə fokuslanmayın. Fokuslanacağınız şəxslər müştərilərinizdir. Çünki o müştərilər sizə hər zaman gəlir gətirəcəklər, hədəfə doğru irəliləməyinizə kömək eləyəcəklər, yolda müəyyən müştəriləri itirəcək, yəni müəyyən insanları itirəcəksiniz, amma müştərilərinizi qazanacaqsınız. Səhv eləyəcəksiniz, yenidən dəyərləndirəcəksiniz, doğru hədəf kütləsi seçmədiyinizi düşünəcəksiniz. Əgər dəhşətli dərəcədə heç bir yaxşı bir halla qarşılaşmayacaqsınız, rəylə qarşılaşmayacaqsınızsa, yenidən dəyərləndirmə eləyəcəksiniz, amma mütləq şəkildə hədəf kütlənizə çatacaqsınız, hədəfə, məqsədinizə çatacaqsınız. Əgər çox yaxşı bir, faydalı bir məqsəd varsa, o məqsədə mütləq çatacağınıza inanıram. Özünüzə hər zaman bu barədə əmin olun və fokus bir mənalı şəkildə hədəf kütləyə olmalıdır, dediyim kimi. Potensial müştəriyə yox, müştəriyə fokuslanmalısınız. Fərqli mesajlarla, düzgün kommunikasiya vasitələri ilə onlara çatmaq olar. Mütləq şəkildə kontentimiz fərqli olmalıdır. Eyni monoton şəkildə hər kəslə eyni mesajı versəniz, heç bir fərqiniz olmayacaqdır. Doğru ünsiyyət qura bilməsəniz, fərqlənməyəcəksiniz. Yəni, competitive advantage-də, rəqibdən üstünlükdə mütləq şəkildə diqqət etməli olduğunuz məqamlar fərqlilikdir, doğru ünsiyyətdir, doğru mesajlar və doğru sözlərdir. Doğru bir şəkildə, doğru keywordlər var. Məsələn, SEO-da, Search Engine Optimization-da da, axtarış vasitələrində advanced keywordlər var. Doğru şəkildə açar sözlərdən istifadə etməlisiniz ki, müştərini cəlb eləyəsiniz. Ən çox fokuslanmalı olduğunuz hissədə, məhz digital rəqəmsal marketinqdə o hissələrdir. Və Peter Drucker'ın çox qəşəng bir sözü var. Deyir ki, yalnız tək bir kar mərkəzi var, o da müştəridir. Yəni, bütün bu slaytlarda danışdığım, bayaqdan danışdığım hər bir şeyi
çox qısa və lakonik bir şəkildə ifadə edib, bunu özüm axıra saxlamışdım ki, bura qədər məni dinləyəsiniz. Yalnız tək bir kar mərkəzi var, o da müştəridir. Müştərinizə fokuslansanız qazanacaqsınız. Potensial müştəriyə fokuslansanız və yaxud da ümumiyyətlə heç müştəri potensial olmayan belə insanlara fokuslansanız qazanmayacaqsınız. Vaxt itirəcəksiniz, resurs itirəcəksiniz, əmək itirəcəksiniz, enerji itirəcəksiniz, motivasiya itirəcəksiniz. Buna görə də sadəcə və sadəcə müştərinizə fokuslanacaqsınız. Amma indiki dövrdə müştərilərimiz belə, hədəf kütləmiz belə asan insanlar deyillər. Mən millenniallardan danışmaq istəyirəm. Simon Sinek'in bir çıxışına qulaq asmışam dünəndən. Hətta iki gündə eyni çıxışa qulaq asıram. Dəfələrlə eyni çıxışa qulaq asıram. Öz səhifəmdə bunu paylaşaram linkini və sizə maraqlı olsa ona qulaq asarsınız. Millenniallardan danışır və onların əsas problemlərindən danışır. Hal-hazırdakı hədəf kütləmiz millenniallardır da. 1980-ci illərin ortalarından 1990-cı illərin ortalarına kimi, yəni doğulan o illər ərzində doğulan insanlardır. Və bu insanlar deyir ki, konsentrasiyasızdır, çətin idarə ediləndir, narsistdilər, tənbəldilər, haqq qazanmaqla günahlanırlar, amma çox şeydə haqqları var. Çünki çox əziyyətlər çəkiblər, çox problemlər görüblər. Məsəl üçün elə karantinimizi götürək, koronavirus və s. misallarını, problemlərini götürək, müharibələri götürək. Əslində çox şey haqqları var, amma haqlı olduqlarından daha çox onu da istəyirlər. Və siz onlardan soruşsanız ki, siz iş şəraitində, ümumiyyətlə işləyəndə nə istəyirsiniz? Onlar deyəcəklər ki, öz məqsədimə uyğun olan bir yerdə işləmək istəyirəm. İstəyirəm ki, hər hansısa bir dəyər verə bilim həmin çalışdığım şirkətə, təhsil etmə qabiliyyətim olsun. Ödənişsiz yemək və yol pulu verilsin istəyirik. Və siz şirkət olaraq bütün bunları versəniz, onlar bütün bunlarla yenə də xoşbəxt olmayacaqlar. Çünki bu millenniallar çox fərqli bir hədəf kütlədir. Və dediyim kimi, hal-hazırda da bu millenniallar və yaxud da Gen Y sizin fokuslanmalı olduğunuz insanlardır. Çünki daha çox kütləni onlar təşkil edirlər. Ona görə bunlardan danışmaq istəyirəm. Və Simon Sinek də bunlardan danışır. Çox maraqlı bir şəkildə o çıxışda çıxışdan müəyyən bir nöqtələr götürmüşəm və bunu sizlə paylaşmaq istədim. Onların bu cür problemli olmağı və heç bir şəkildə heç nədən məmnun olmama səbəblərində 4 əsas faktor var. Valideynləridir, texnologiyadır, səbirsizlikləri və dözümsüz olmaqlarıdır. Bayaqları mənim o ideal müştəri xəyalımdakı o səbir məsələsini xüsusi qeyd eləmişdim. Daha sonra bu çıxışda görəndə çox qəribə bir şəkildə xoşbəxt olmuşdum ki, Simon Sinek'in eyni düşünürəm. Və ətraf mühitdir. Bu 4 əsas məfhum həmin insanların məmnuniyyətsiz olmağa və həyatdan zövq almamağa səbəb olan məfhumlardır. Valideynlər nə edirlər? Ümumiyyətlə, uşaq vaxtlarına valideynlər uşaqları, türklər demiş, pohpohluyurlar. Dayanmadan onlara, sən xüsusisən, sən hər kəsdən fərqlisən. Ümumiyyətlə, Azərbaycanda da bunu çox hiss edirsiniz. Yəni, ümumiyyətlə, bu fikirlər, həmin o səsləndirilən fikirlər, böyük araşdırmalardan sonra gəlinən nəticələrdir və bu araşdırmalar, rəqəmlər deyir buna onu və bu onların əsasında çıxış eləyir. Valideynlər xüsusi şəkildə, yəni xüsusiləşdirirlər uşaqlarını. Azərbaycanda çox görmüşsünüz, yəni bütün valideynlər deyir ki, mənim uşağım fərqlidir, mənim uşağım hamıdan yaxşıdır. Niyə? Yəni sənin uşağının yanındakı sinif yoldaşından fərqi nədir? Bunu soruşsan, milyon dənə səbəb tapacaqdır da. Yəni, bir misalımız var ki, kim öz ayranına turş deyər misalıdır. Həqiqətən də bunu çox yaşayırıq. Bütün dünyada belədir, tək Azərbaycanda belə deyil. Çünki bunu danışan xarici bir vətəndaşdır və o da öz ölkəsində və bir çox dünya ölkələrində bu araşdırmaların nəticəsində bunu deyir. Mən uşağım daimi şəkildə yaxşıdır deyirlər, xüsusidir, digərlərinə fərqləndirirlər. Daha sonra nə baş verir? Məktəbə gedir. Gedir məktəbə müəllimə ilə dalaşır ki, mənim uşağımı önə çək. Mənim uşağım ön sırada otursun. Mənim uşağıma aşağı qiymət yazma. Çox rastlanan bir məsələdir. Və mən o çıxışa qulasında çox təəccübləndirdim ki, həqiqətən də Azərbaycanda bunu görürük. Mənim ata-anam müəllimdir. Atam universitetdə, anam məktəbdədir. Həqiqətən eyni problemləri yaşayıblar və buna şikayət edirlər.
Mən özüm valideynlərə müəllim olan biri uşaq olaraq heç vaxt bu cür bir ayrım görməmişəm. Yəni mənim valideynlərim gedib məktəbdə deməyiblər ki, mənim uşağımı bunu elətdir, bunu elətdir, xüsusidir və s. Bunu elətdirməyiblər bizə. Bəlkə də özgüvən də ondan yaranıbdır. Çünki valideynləri daimi şəkildə Facebook və Instagram filtri kimi uşaqlarını filtrləyəndə və ön plana çəkəndə gələcəkdə müəyyən bir sahələrdə və yaxud da işə düzələndə çox rast gələrsiniz. Valideynləri, nə bilim, atalar, qohumları gedir uşaqları tapşırırlar və onlar öz bacarıqlarını, yəni məktəbi qurtardı öz bacarığının hesabına yox, universiteti bitirdi, yenə də öz bacarığının hesabına yox, tapşırıqla və s. və işə daxil olurlar tapşırıqla. Bu da gələcəkdə artıq valideynlər olmayanda həmin insanların özgüvən problemləri yaşanır, yaranır və həyatda tutunacaq heç bir nöqtələri qalmır. Və artıq indiyə kimi əldə etdikləri o bütün dırnaqarası uğurların öz hesablarına olmadıqlarını dərk eləyirlər və bu filtrlanma nəticəsində böyük bir boşluq yaşayırlar. Və valideynlər öz uşaqlarını çox əzik, özgüvənsiz şəkildə həyata daxil edirlər. Halbuki bu belə olmalı deyil. Bu, həmin o millennialları narsist edən və tənbəl edən səbəblərdən də biridir ki, biz hədəf kütlə olaraq seçəndə çox əziyyət çəkirik o insanlarla işləyəndə. Eyni zamanda bunun üzərinə də texnologiyanı daxil edəndə daha ciddi problemlər yaşanır. Yəni, təsəvvür eləyin, Simon Sinek'in çox gözəl bir bənzətməsi var, onu mütləq şəkildə deyəcəm. Texnologiya hal-hazırda necə ki, içki və siqaret kimyəvi dopamin yaradır insanda və anlıq xoşbəxtlik verirsə, texnologiyada, sosial şəbəkələr də eyni dopamini, kimyəvi dopamini əvəz edir. Spirtli içki və siqaretdə və yaxud da qumar oynayanda müəyyən bir yaş həddi var. Müəyyən bir yaş həddindən sonra insanlara icazə verirlər ki, onları tüketsinlər və yaxud da oynasınlar və s. Sosial şəbəkələr isə və yaxud da internet isə hal-hazırda elə deyil. Çox aşağı yaşdan artıq insanlara verilir və uşaqlar daxil olurlar sosial şəbəkələrə və təsəvvür edin ki, bir yeniyetmə üçün Facebookda dostunun onu silməyi nələrə gətirib çıxara bilər. Gələcəkdə həyata özündən əmin olmayan, depresiv və real münasibətləri olmayan insanları biz daxil etmiş oluruq. Yəni, gələcək həyata hazırladığımız insanlara baxın, like gəlməyəndə, bəyənmə gəlməyəndə depresiya düşən insanlardır. Və yaxud da dostu onu sosial şəbəkədə siləndə depresiya düşən insanlardır. Və bu insanlar, bu uşaqlar özləri etiraf ediblər, hətta qəbul edirlər ki, dostları ilə vaxt keçirmək onlar üçün yaxşıdır. Həqiqətən də onlar əylənirlər və s. Amma daha maraqlı bir şey olsa, dostu onu silib dərhal başqa bir tərəfə gedə bilər. Yəni, anlıq bir həvəslə dostunu itirə bilər. Bu çox üzücü bir haldır. Gələcəkdə nə baş verir bilirsiniz? O uşaqların müəyyən bir faizi intiharla nəticələnəcəkdir bu depresiya nəticələri və yaxud da monoton insanlara dönürlər. Soruşanda ki, iş necə gedir? Normal. Şəxsi həyatı necədir? Normal və belə bir real münasibət, dərin münasibətlər görməyən insanlar formalaşır və heç bir şəkildə onları həyata geri qaytarmaq mümkün olmur. Texnologiya asıllığı insanlar arasındakı münasibətlərə nəinki ciddi zərər verir, hətta ünsiyyətsizlik yaradır. Yəni, təsəvvür eləyin, gəlib oturursunuz öz dostunuzla bir axşam yeməyində, telefonunuz da stolun üstündə qoyursunuz avtomatik olaraq. O telefon istəyir, lap üzü stola tərəf olsun və yaxud da üzü açıq olsun, heç bir fərqi yoxdur. Bu avtomatik qarşı tərəfə sən mənə maraqlı deyilsən mesajı verir. Çünki o an ona zəng gəlsə və ya mesaj gəlsə, o götürüb ona cavablandıracaq. Və qarşındakinə sən mənə maraqlı deyilsən mesajı verirsənsə, bu artıq bir problemdir. Halbuki və yaxud da iclaslara daxil olanda gəlir, iclas başlamamışdan əvvəl bütün iş yoldaşları hamı telefondadır, iclas başlayanda qoyurlar kənara, bu sonra iclasa tez başlayırlar, rəqəmləri müzakirə edirlər və s. iclas bitir. Halbuki ideal olan nə olmalıdır? İş yoldaşından eyni mühitdəsən, iş mühitindəsən və iş yoldaşına sən gəlib
Ən azı soruşmalısan ki, bax, sənin tutaq ki, anan xəstə idi, nə oldu, necə oldu, səhhətin nə haldadır? Yəni, bunlar soruşmaq lazımdır. İnsanların problemlərinə ən azı, heç olmazsa dinləmək lazımdır ki, onlar müəyyən bir o dərin münasibətləri hiss etsinlər də. Və bu texnologiyanın sürətliliyi, misal üçün, nə isə ehtiyacınız varsa, dərhal Amazondan sifariş verirəm, gəlir və yaxud da nə bilim, nə isə istəyirsiniz, sürətli, hər şey sürətli olmalıdır və insanlar səbirsizləşməyə başlayırlar. Halbuki bu sürətlilik insanların həyəcanlanmağını belə artıq qarşısını alıbdır. İnsanlar artıq həyəcanlanmırlar, həyəcanın nə olduğunu itirirlər. Yəni, hər kəs rahatdır, hər kəs sürətli hər şeyin olmağını istəyir. Elə təcrübədən deyim, yenə də o səbir məsələsini deyirdim, səbirsizlik və dözümsüzlük. Müəyyən bir proseslər olur, prosedurlar olur müəyyən bir xidmətlərdə. O gecikəndə avtomatik 2 gün keçməyəndə yazırlar ki, bəs 2 gün keçdi, çox gecikdiniz, niyə bu qədər gecikirsiniz və s. deyə müəyyən bir qınama artıq və müştəri məmnuniyyətsizliyi yaranır ki, halbuki bunlar əslində biraz anlayış göstərilsə və real münasibətlər həqiqətən də anlayış, empatiya hissi güclü olsa, qəbul edilən və başa düşülən bir məsələlərdir də. Yəni, anlıq, instant, hər şey təcil olsun. Hətta Snapchat əpini yaradan da, mobil tətbiqini yaradan da bunu məhz Gen Z-ə uyğun olaraq fokuslanmışdılar və ancaq daha çox onları Gen Y istifadə eləyirdi. Çünki orada da hər şey sürətlidir. Sürətli paylaşım edirsən və bitir. Sürətli paylaşım edirsən və bitir. Yəni, qalmağını belə istəmirlər. Buna görə texnologiya, səbirsizlik, ətraf mühit, yaratmağa çalışdığımız korporativ mühitlər bizi robotlara çevirirlər və amma bizim yəni anlamadığımız bir şey var ki, bu səbirsizlik, hər şeyin təcili istəyirik, hər şeyin təcili olmağını istəyirik. İş məmnunluğunda güclü münasibətlər üçün sürətli əp yoxdur. Və yaxud da sevgidə, dostluqda bunları daha yaxşı şəkildə yaşaya bilmək üçün hər hansı bir mobil tətbiq yoxdur və olmayacaqdır. Dərin münasibətlər yaşamağı övladlarımıza da öyrətməliyik, özümüz də öyrənməliyik, dostlarımızla görüşəndə telefonları ümumiyyətlə çıxartmamalıyıq, üzə çıxartmamalıyıq və onları həqiqətən də dinləməliyik, onlarla real ünsiyyət qurmağa çalışmalıyıq və yaxud da iş yerində də eyni şəkildə korporativ mühitə salıb, belə də düzgünmüş kimi davranmamalıyıq, yaşamamağa məcbur eləməməliyik. Düzgün münasibətlər üçün real ünsiyyət qurulmalıdır, problemlərlə maraqlanmaq və özgüvən yaratmalıdır. Əgər valideynlər həmin o özünə əminliyi uşaqlarda itiriblərsə, ən azı iş mühitinə gələndə həmin insanlarda o özünə əminliyi yaratmağa çalışmalıyıq biz ki, müəyyən bir məsuliyyətimiz var da cəmiyyət qarşısında onu həyata keçirək. Bütün bunları edə biləcək bir məsuliyyətli insan olandan sonra, anlayışlı insan olandan sonra bizə göndərilən mesajlar, kommunikasiya mesajlarını belə doğru anlaya bilərik. Və doğru bir cəmiyyətdə yaşayan bir insan olaraq bu zaman həqiqətən də nədənsə şikayətlənməyə, nəyisə rəy bildirməyə haqqınız olacaqdır. Çünki bu rəy bildirəndə, tənqid edəndə nəyisə ortaya müəyyən bir iş də qoymaq lazımdır, müəyyən bir effort da qoymaq lazımdır ki, danışmağa haqqımız olsun. Mən belə düşünürəm, doğru danışmağa və haqlı danışmağa haqqımız olsun. Bu bilirsiniz nədir? O həmin o mühitlərdə yaradılan insanlar var da, bu dörd əsas təməl problemləri olan insanlar hər zaman qısa müddətli gəlirlərə, planlara fokuslanırlar, texnologiya əsri olaraq yaşayırlar, real münasibətlər görmürlər, sevginin nə olduğunu gələcəkdə heç bilməyəcəklərdir. Yəni, sevgi olmasa belə müəyyən bir məqsədlərə çatmaq üçün müəyyən bir dağa çıxmaq lazımdır. O dağı görməyəcəklər və həmin o dağı görmədən, dağa çıxa bilmədən o mənzərəni görə bilməyəcəklər. Dağa yüksəklərə çıxanda çox gözəl bir mənzərə olur və o mənzərəni görə bilmək üçün enerji sərf edib çıxmağa çalışmaq lazımdır, uzağı görmək lazımdır və xəyal etmək lazımdır məqsədli bir şəkildə ki, dağa çıxaq və o zirvəni fəth eləyək. Bütün bunlar olmasa, texnologiya əsri və s. bunlar olmasa, dağı görmədən aşağı düşüb yıxılacaqlar və bu söz mənə çox təsir eləyibdir, 2-3 gündür, bunun üzərində çox düşünürəm, sizin də düşünməyinizi istəyirəm, bütün biznes tərəflərini bir kənara qoyaq, hədəf kütləyə çatacaqsınız və s. amma çalışın ki, sadəcə sosial mediada yox, real həyatda da həqiqətən xoşbəxt olduğunuzdan əmin olasınız.
Real həyatda həqiqətən də xoşbəxtsinizmi? Bu sualı özünüzə verin. Bir müddət sosial şəbəkələri bağlayın, bir həftəlik. Məsəl üçün, bir həftəlik sosial şəbəkəni bağlayın və yaxud da uzun bir müddət telefon istifadəsi lazım olmadıqca istifadə etməyin. Çölə çıxanda, dostlarınızla görüşəndə, müəyyən, əvvəllər necə idi? Keçmiş zamanda telefonlar yox idi, insanlar görüşürdülər bulaq başında məsələdə, bulağın yanında görüşərik. Elə bir həyata keçin bir həftə və görəcəksiniz ki, həqiqətən də xoşbəxtsiz ya yox. Bu çox mənim üçün önəmli bir əslində təcrübə olacaq. Gələn həftədən bunu etməyi düşünürəm. Ümid edirəm, siz də edərsiniz və təcrübələrinizi paylaşarsınız. Elə Albi Club-ın səhifəsində paylaşsanız çox xoşbəxt olaram. Videomun altında yəqin ki, paylaşılacaq. Mütləq şəkildə həqiqətən xoşbəxt olub olmadığınızı əmin olacaqsınızsa və yaxud da olmayacaqsınızsa bunu bizimlə paylaşın. Mənim dinlədiyiniz üçün çox təşəkkür edirəm. Çox gözəl oradan rəylər gəlir. Çatdan bayaqdan danışa-danışa oxumağa çalışırdım. Amma birazdan yəqin ki, oxuyarıq, hə, Elmar bəy? Siz bitirdinizsə, biz iştirakçıların ünvanladığı suallara keçək. Bəli, bitirdim. Bitirdim, buyurun. Siz sağ olun, dostlar. Çox təşəkkür edirəm. Aha, İlahi xanım yazır, demək olarmı ki, segmentasiya müştəri analizinin bir hissəsidir? Bəli, bəli, biz buyer personal, müştərilərimizdir. Segmentləşdirmə, yəni o qruplardan çıxan hədəf kütlələr bizim müştərilərimizdir. Doğru seçmək lazımdır sadəcə. Aha. Potensial müştəri ilə hədəf kütləmizi necə ayırt edə bilərik? Onlayn şəkildə rəy yazmış şəxsin potensial müştəri olub olmadığını hardan bilə bilərəm? İlahi xanım yenə yazır. Ümumiyyətlə, bununla bağlı mən bir məsələni vurğulayım. Çox gözəl sualdır İlahi xanım. Bu dövrdə, hal-hazırda mövcud olduğumuz dövrdə marketing kommunikasiyalarını planlayanda mən bayaq elə dediyim o billboardlarla bağlı məsələ də bu idi ki, hər zaman çalışın ki, ölkə bilinən bir kommunikasiya vasitələrindən istifadə eləyəsiniz də bu verilənləri ölçə biləsiniz. Verilənləri ölçə bildiyiniz halda həmin insanların istifadə belə deyək də hərəkət dövr istifadə müddətlərini izləyə bilirsiniz. Müəyyən bir Google-un analitikalarından və s. bunu izləyə bilirsiniz canlı. Məsələn, sayta daxil oldu, hansı səhifələrə keçdi və s. bunu izləyə bilirsiniz. Bunu edə bildiyiniz halda həqiqətən də o müştərinin hansı səhifədə ilişdiyini, hansı səhifədə dayandığını və hansı səhifədən sonra artıq davam etmədiyini görəcəksiniz. Və bunu görəndə artıq siz başa düşürsünüz ki, o potensial müştəridir, yoxsa ümumiyyətlə girib səhv axtarmaq. Çünki dayanmadan bütün hər şey edir. Məsələn, biz nədən bilirik onu daha çox? Çata daxil olurlar, sırf çata daxil olurlar və test çıxırlarsa, müəyyən bir sualları yoxdursa, sual vermirlərsə və yaxud da müəyyən bir sifarişi yaradırlar və sifarişdə baxırıq ki, misal üçün sudan 10 dənə yazıb ki, orada minimum səbət tutarı da olsun ki, növbəti səhifəni də görə bilsin. Məsələn, o səhv tutan insanlardır, o bizim potensial müştərimiz deyil. Biz belə ölçə bilirik. Buna görə də o ölçə bilinən verilənləri əldə edə biləcəyiniz markalar yaradın. Aha, Könül xanım yazıb, bu sual deyil, əsasən bir başqa, hədəf kütləsi hamı ola bilməz zatən, amma planlaşmanı hamı uyğun formalaşdırmaq da olar məncə, belə bir fikrini bildirib. Könül xanım deyil bunu. Könül xanım, planlaşdırmanı hər kəsə uyğun edəndə, bayaq elə öncədən, bilmirəm, əvvəldən qulaq astınız ya yox, resurs itirirsiniz də. Misal ki, bu bilirsiniz necədir, ədsə vəsait xərcləyirsiniz və sizin müştəriniz olmayan daxil olur, o bitləri yeyir oradan, sizin büdcənizdən gedir. Aha. Vəsilə xanım yazıb, əslində onlayn sifariş çox yaxşıdır, sadəcə qiymət limiti qoymasalar daha yaxşı olar. Məsələn, mənim alacağım məhsul 5 AZN-dirsə, onlar limit qoyurlar ki, 10 manat alış-veriş edəndən sonra onlayn sifariş qəbul edilir. Vəsilə xanım, bu dünya praktikasından gələn bir uzun müddətli araşdırmalar və təcrübələrdən sonra gələn bir biznes planıdır. Biz də bu biznes planına davam etməli olduq. Çox bəsit bir misal deyəcəm. Bizim köməkçilərimiz çox insanlardır və təsəvvür edin ki, biz çatdırılmaya sadəcə 2 manat 90 qəpik alıb və səbət tutarı qoymadan, əgər bunu həyata keçirsək, bir saqqız sifariş verib, yəni 50 qəpik və 20 qəpik sifariş verib, 2 manat 90 qəpik çatdırılmaya ödəniş edəcəksə, bizim köməkçilərimiz üçün də
çətin bir hal yaşanır və onlar bunu daşımaq istəməyəcəklər. Biz öz köməkçilərimizi düşünmək məcburiyyətindəyik. Necə ki, müştəriləri düşünürüksə, ilk öncə də öz əməkdaşlarımızı düşünməliyik, öz komandamızı da düşünməliyik. Bu zaman biz uğurlu ola bilərik. Çünki bizim yaratmaq istədiyimiz o mühit, bayaqdan danışdığım o mühit insanları düşünən, insanları anlayışla qarşılayandır. Və bizdə xidmət sektorunda özünüz bizdən, məndən daha yaxşı bilirsiniz. Bir saqqızı və bir çörəyi daşımaq istəməyəcək çox insan olacaqdır. Eləcə də dünyada tək bizdə də yox. Buna görə biz bütün bunları nəzərə almaq məcburiyyətindəyik və bu dünya praktikasından gəlir. Və minimum səbət tutarında marketlərlə əslində anlaşmalar var. B2B müştərilərlə də biz partnyorları da düşünməliyik. Minimal səbət tutarı marketlərdə əgər 6-7 AZN-dirsə, biz onlardan daha yuxarı etməliyik ki, biz nəzərdə tutulan aylıq onların da qazancını artıraq. Yəni, bizim tək, belə deyək də, öhdəliyimiz müştəri qarşısında deyil, həm köməkçilərimiz, köməkçilər, Fonibo köməkçiləri, həm də ki, qarşı tərəf, partnyorlar, üçüncü tərəflər üzərində və bir deyil, bank partnyorumuz var, eyni zamanda da supermarket şəbəkələri partnyorlarımız var. Onlar qarşısında öhdəliklərimiz var. Və tək bizim yox, bütün e-commerce ilə məşğul olan şirkətlərin. Aha, çox sağ olun. Ayda xanım yazıb, potensial müştərilər tamamilə ignor edilməlidir. Bəli. Belə bir sual yazıb. Bəli, bəli. Mütləq şəkildə ignor edilməlidir. İgnor etməsəniz, dediyim kimi, itirəcəksiniz, nəinki qazanacaqsınız. Kar əsas müştəridədir. Sadiq Dəmirli yazıb, potensial müştərilərə fokuslanmayın deyirsiniz, amma potensial müştərilər bir sonraki mərhələdə bizim əsas müştərilərə çevrilə bilər. Onlara da müəyyən qədər fokuslanmalı deyilik mi? Onlar artıq potensial olmurlar. Onlar müştərilərdir. Həqiqətən də müştəri olmağa dönən insanlardır. Yəni, çox belə qısa bir izahı verim. Bunu tək mən demirəm. Bunu mən təcrübədə görmüşəm və haqq verirəm bu ifadəni səsləndirən marketing qurularına. Bu məqalələrdən və oxuduğum kitablardan gəldiyim nəticədir. Qaynaqlar var, yəni tək mənim düşüncəm deyil və eyni zamanda bu sahədə çalışan insanların rəqəmlərdən, sadəcə hal-hazırda mən çox rəqəmlərlə yormaq istəmədim, çünki daimi şəkildə bunu edirəm və yorulur dinləyicilər, amma bu tək mənim fikrim deyil, yəni mən demirəm, bunun qaynaqları var təbii ki. Aha. Hələ ki, sual yoxdur. Dostlar, əgər sualınız varsa... Burada mən oxuyuram, Elman Bey. İstəyirsə, mən bəzi sualları oxuyum burada. Məsələn, Aytaç xanım yazıb ki... Aytaç səsində suallar varsa. Aytaç xanım yazıb ki, ixtisasınızın kariyeranızda uğurlu olmağınızda rolu böyükdürmü? Ümumiyyətlə, çox belə kiçik bir informasiya verim. Mən bakalavr təhsilimi informasiya texnologiyaları və sistemlərin mühəndisliyini oxumuşam Azərbaycan Dövlət Neft Akademiyasında. Amma ixtisasımla bağlı çox geniş bir təhsil ala bilmədiyimə görə və köhnə proqramlar bizə öyrətdiklərinə görə hər hansı bir, yəni birinci kursdan artıq həvəsim olmamışdı, amma yaxşı bir nəticə ilə, GPA ilə universiteti bitirmək üçün ki, növbəti artıq təhsilimdə mənim üçün rol olsun deyə oxumalı olmuşdum. Amma mən elə birinci kursdan bu sahədə çalışıram. Baxmayaraq ki, ixtisasım fərqli idi. Birinci kursdan həm satış təmsilçisi, həm layihə meneceri, həm client service, həm də ki, marketing mütəxəssis və marketing meneceri olaraq çalışmışam. Və marketing menecerlikdə artıq rəhbər vəzifəsinə keçəndə özümdə müəyyən nəzəriyyə əskikləri hiss elədiyim üçün, baxmayaraq ki, Coursera-dan minlərlə kurs almışdım və sertifikatlar var idi. Bu mənə yetmədi və mən yerində öz ixtisasımı inkişaf etdirmək üçün Türkiyədə Bakışehir Üniversitesində təhsil almağa başladım, ora getdim. Müəyyən müddət çalışandan sonra və yaxşı gəlir əldə eləyəndən sonra əslində bir çox insan bunu etmir və o gəliri dayandırmaq istəmirlər. Onlar, müəyyən insanlar artıq maaşları görəndən sonra oxumaq həvəsləri olmur. Amma bunu müəyyən müddətdə özünüzü o əskikliyi hiss eləyəndə mütləq şəkildə oxuyun, özünüzü inkişaf elətdirməlisiniz. Yəni, gəlir hər zaman olacaqdır. Özünüzü inkişaf elətdirdiyiniz müddətdə hər zaman gəlir olacaqdır. Mənim Türkiyədə təhsil almağımın hal-hazırda kariyerama çox böyük rol olubdur. Hal-hazırda əgər danışa bilirəmsə və müəyyən bir təcrübələr yaşaya bilirəmsə, həm orada oxumağımın, həm orada işləməyimin kariyerama çox böyük rolu olubdur təbii ki. Mütləq şəkildə özünüzü inkişaf etdirmək istəyəndə, bu hiss gələndə onu dayandırmayın, boğmayın, öldürməyin, mütləq inkişaf elətdirin.
Çox gözəl şərhləri var. Oxuyuram şərhləri. Çox çox təşəkkür edirəm dostlar. Mənə də xoşdur ki, siz dinlədiniz və faydalana bildiniz. Bu mənim üçün həqiqətən çox xoşdur. Mən faydalı olanda çox xoşbəxt oluram. Az öncə sual vermişlər ki, sertifikat veriləcək. Bəli, digital formada sertifikat veriləcək. Yəni webinar iştirakçıları bizdə sistemdə var və Türkan xanımın və mənim imzamla biz digital sertifikatlar sizə təqdim olunacaq. Və əgər siz digər webinarda iştirak edirsiniz, ümumi inkişaf forumu marafon layihəsinin sertifikatı olacaqdır. Türkan xanım, sonda nə demək istərsiniz və yaxud ki, əlavə edəcəyiniz bir şey varmı? Əlavə edəcəyim çox uzun bir şey yoxdur, çox vaxt da aparmaq istəmirəm. Suallar varsa yenə də öz səhifəmdən də, Ivy Club-ın səhifəsindən də yazılsa cavablandırmağa hazıram. Bəlkə sonra izləyənlərin sualları ola bilər, canlı qoşula bilməyənlərin. Mənim üçün, təklifiniz üçün çox təşəkkür edirəm, çox dəyərlisiniz. Və dediyim kimi çox faydalı ola bildimsə, bu məni ancaq xoşbəxt eləyər. Çox təşəkkür edirəm bir daha. Özünüzə yaxşı baxın və motivasiyanızı həmişə yüksək tutun. Bəli, Türkiyədə təhsil almış. Niyə məhz Türkiyədə təhsil almışı sualı var. Mənə görə marketinqin əsas vətəni Amerika idi. Daha sonra Kanada və Türkiyə olaraq görürəm. Çünki Avropa ölkələri marketinq üçün biraz daha spesifikdirlər. Çünki bir fransıza Renault varkən hər hansısa bir Amerikan maşını satmaq çox çətin olan bir prosesdir. Onlar öz məhsullarına, öz brendlərinə çox belə deyək də, daha loyaldılar. Buna görə Avropanı yox, məhz Türkiyəni seçdim. Daha yaxın idi və o an müəyyən müraciət, Türkiyədə bir neçə universitetə müraciət etmişdim və onlardan qəbul gəlmişdi. GPA-im 3.96 idi Fidan xanım və imtahanlara demək olar ki, hazırlaşmadan gedirdim. Çünki çox işləmişdim, praktikam var idi bu sahədə və sadəcə dərsdə qulaq astıqlarımla imtahanlara daxil olub öz belə deyim də, biliklərimi nümayiş etdirə bilirdim və ona görə GPA-im də yaxşı alınmışdı, belə deyim. Səhifəm adı deyəndə ki, elə Türkan Fərzəliyeva Facebookda yazsanız və Ivy Club-ın səhifəsində də çətləri yazsanız, ora gelib cavablandıracağım. Təşəkkür edirəm. Aha, çox sağ olun. Həmçinin forum iştirakçıları üçün biz Facebook qrup yaratmışıq, hansı şəbəkələşmə üçündür və biz ora spikerləri də əlavə eləmişik. Yəni bu gələcəkdə kim ki hər hansı bir sual olsa və ya bir gəlişli iş görmək istəsə belə faydalı olar. Türkan xanım, çox sağ olun, dəyərli vaxtınızı ayırdığınız üçün. Cavab verim, Elmar bəy, yazılıb. Aha, bəli, buyurun. Siz oxumuşdunuz magistri, tezli idi və bu ümumiyyətlə bu sahələrdən çox fərqli bir mövzu seçmişdim. Bu rəssamlarla bağlı idi ki, niyə rəsm əsərləri ilə bağlı idi və onların müştəri profili ilə bağlı idi. Bu əslində çox maraqlı mövzudur. Daxil etməyi düşünürdüm, amma tamamilə fərqli bir mövzudur. Niyə görə o qara rəngdə bir kətanda bir şey çəkilir, sadəcə qara kraska və ona nəyə görə milyonlar ödəniş eləyir, bunu araşdırmışdım. Maraqlı olana paylaşaram səbəbini. Bu qədər, çox istəmirəm vaxt keçsin əslində. Çox sağ olun. Dostlar, deməli növbəti webinarımızın spikeri Ruslan Mirzəliyev olacaq. Saat 4 tamamda. Ruslan Mirzəliyev bir neçə intellektual yarışların qalibidir. Ruslan Mirzəliyev. Uğura gedən yolda komandanın rolu saat 4-də qoşula bilərsiniz. Türkan xanım, çox sağ olun, minnətdaram. Siz sağ olun, mən də minnətdaram. Təşəkkürlər.